siz xəbərlərə 100% təbii doğma çay Azərçayın baş sponsorluğu ilə baxırsınız. Hoş gördük yərbiyinizi, dəyərli izləyicilər. Yenidə sizlərə Qarabağda cərəyan edən ən son hadisələrdən danışacağam. Videonu sadəcə sona qədər və diqqətlə izləyin. İzliyin ki, Qarabağda nə olacaqlarından, gizli saxlanılan layihələrdən xəbəriniz olsun. Hörmətli izləyicilər, son günlər Ermənilər kanalımızdan xəbər tutaq Va aktiv şəkildə kanalımızı şikayət eləyirlər. Bizlərə Azərbaycanımıza dəstək olmaq üçün hamıdan xahişim var. Videonun rəy bölməsində Xankəndi bizimdir, Qarabağ Azərbaycandır yazın. Bununla da bizi izləyən həmin ermənlər görsün ki, biz azərbaycanlılar Qarabağın Azərbaycan olmasında nə qədər maraqlı və israrlıyıq. Videonu da maksimum şəkildə bəyənin ki, daha çox paylaşılaraq ermənlərin gözünə batsın. İndi isə vaxt itirmədən videonun təfərruratına keçim. Müharibədən əvvəl təqdim elədiyim videolarda Azərbaycanın atəşsəzi riayət eləməsinin maraqlarımıza cavab vermədiyini bu cümlə ilə izah elədim. Nə qədər ki torpaqlarımız işğal altındadır, düşmən təziq altında olmalıdır. Əbədiyyətə qədər atəşsəzi riayət eləyəcəyimiz kimi bir öhdəliyimiz yoxdur, olmamaldı. Müharibə elədik, torpaqlarımızın böyük bir qismini azad elədik. Ancaq hələ görəcəyimiz işlər var. Atəş çəksə, o zaman tam riayət olunacaq ki, biz Qarabağ və Laçın dəhlizinə tam nəzarət eləyək. Qazağın 7 kəndi, Naxçıvanın 1 kəndi geri qaytarılsın. Zəngəzur dəhlizi işə düşsün və nəhayət iki dövlət arasında bir-birinin ərazi bütövlüyünü tanıyan sülh sazişi imzalanısın. Bütün bunlar reallaşmayana qədər bölgədəki gərginlik azalmayacaq və atəşşək pozulmaqda davam edəcək. Qarşı tərəf atəş açırsa, deməli həm Ermənistan hakimiyyətini, həm də Qarabağ separatçılarını daima təziq altında saxlamalıyıq. Qarabağdakı Ermənilər də anlamaldılar ki, separatçı rejimdən qurtulmasalar və Azərbaycan qanunlarına tabe olmasalar, onlar da torpaqlarımızda rahat həyat gözləmir. Erməni hərbi ekspert Tiqran Abramyan deyir ki, Baş verənlər hansısa oyunun məntiqindən xəbər verir. Hakimiyyət cəmiyyətdə qorxu atmosferi formalaşdıraraq öz gücəşlərinə haqq qazandırmağa cəhd eləyir. Bu insanlar Ermənistanın təhlükəsizliyini təmin etmək halında değillər. Onlar siyasi mənada Qarabağın təhlükəsizliyini təmin etməkdən imtina ediblər və indi istəsələr belə Ermənistanın təhlükəsizliyini təmin edə bilməyəcəklər. Dəyərliz izləyicilər, Ermənistan başqərargahında dava oldu, generallar stul davasına çıxıb. Ermənistan silahlı qüvvələri başqərargah rəisi Artak Davityanla 1-ci müavin Arsha Karapetyan arasında dava gedib. Joxovurd nəşrinin idiyasına görə, başqərargah rəisi Artak Davityanın ofisində söyüş, bir-birinə stul atmağa çevrilən qızğın mübahisə baş verib. Bundan sonra mübahisə dəhlizdə davam eləyib. Qarargahın işçiləri münaqişənin səbəblərini anlaya bilməyibl. Bununla belə başqərargahın informasiya şöbəsinin müdiri Samvel Asatryan deyir ki, Bu həqiqətə uyğun gəlmir. Ermənistanın müdafiə nazirliyi isə başsız qaldı. Ermənistanın müdafiə naziri səlahiyyətlərini icra edən Vaqar Şaq Arutyunyan istifa verir. Bu barədə Interfaxa respublikanın müdafiə nazirliyinin mətbuat xidmətindən bildiriblər. Arutyunyanın artıq nazirliyin kollektivi ilə vidalaşdığı da qeyd olunur. Nazirlikdə Arutyunyanla veda görüşü də keçirilib. Xatırladım ki, Arutyunyan 2020-ci ilin noyabrında müdafiə naziri təyin olunmuşdu. Bu arada Türkiyənin pilotsuz döyüş təyyarəsini təqdim edeyim. Pilotsuz hücum təyyarə sistemi layihəmizin konseptual dizaynı görüntülərini ilk dəfə paylaşırıq. Bu barədə Türkiyənin ayrı-kosmik sənaye qurumu olan Baykarın rəsmi Facebook hesabında paylaşım edilib. Qeyd eləyək ki, Türkiyənin arsenalına qatacağı müasir texnologiyalı ayrı-kosmik təyyarə, silah sursat və avadanlıqları Milli Texnologiya Həmləsi proqramı çərçivəsində hazırlanmaqdadır. Xəbərləri 100% təbii doğma çay Azərçay təqdim etdi.